3 gün əvvəl Tovuzda qadın doğuşdan sonra vəfat edib. Mətbuat Az Qafqaz İnfo-ya istinadən oğul övladına dünyaya gətirdikdən 1 gün sonra öləm 21 yaşlı Aygün Nəcəfovanın fotosunu təqdim edib. Qeyd edək ki, rayonun Yanıqlı kənd sakini iyunun 14-də Tovuz rayon mərkəzi xəstəxanasına müraciət edib. Aygün Nəcəfova kəsəri üsulu ilə əməliyyata götürülüb və 2800 qram çəkide cins iki kişi olan körpə doğulub. İyunun 15-də isə həkim xəstəxanasının yaxınlarına körpə və ananın vəziyyətinin Gənəyət bəxş olduğunu bildirib, bir neçə saatdan sonra isə təkrar əlaqə zamanı artıq gənc ananın dünyasının dəyişməsi barədə ailəyə məlumat verilib. Qadın herpes sindromu diaqnozu qoyulduqdan sonra aparılan adekvat tədbirlərə baxmayaraq, zəhə qadında ağciyər ürək çatışmazlığı baş verib və 19.28-də bioloji ölüm qeydə alınıb.